Abxaziya müharibəsindən 20 il ötür. Müharibə 1992-1993-cü illərdə dövlət ordusu və separatçı olaraq formalaşmış etnik Abxazların bir hissəsi arasında gedirdi. Separatçı tərəflə həmçinin yerli ermənilər və Şimali Qafqazdan kirayələnmiş hərbçilər, qeyri-rəsmi olaraq Rusiyanın hərbi bazasını dəstəkləyən silahlı qazaq döyüşçüləri də vuruşurdular. Konfliktin həll olunmasına mane olan fakt həmin dövrdə Qərbi Gürcüstanda, Samegrelo və Abxaziyada inkişaf edən vətəndaş müharibəsi oldu. Konflikt nəticəsində 20 mindən 30 minə qədər gürcü həlak oldu. 50 min nəfərə yaxın şəxs isə Abxaziyadan qaçqın edildi. Həlak olanlardan 2500-dən 4 minə qədəri qaçqınlardan isə 20 mini Abxaz idi. Müharibə nəticəsində Gürcüstan ağır maddi və mənəvi zərbə aldı. Bugün Gürcüstandan ayrı olan Abxaziya regionu ağır sosial və iqtisadi problemlər qarşısında durur. Özlərinin elan etdiyi müstəqilliyə baxmayaraq, region tamamilə Rusiya Federasiyasından asılıdır.